Salam, hər vaxtınız xeyir olsun, dəyərli Fabellik komandası. Bu gün sizə Fabellikdə gözəl rütbələrdən biri olan baş direktor rütbəsi haqqında danışmaq istəyirəm. Əslində baş direktor rütbəsi ən gözəl rütbələrdən biridir. Çünki bu o deməkdir ki, siz artıq komandanızda bir lider yetişdirmisiniz və sizin böyük komandanız var və ən azı 5000 ballıq qrup rəhbərisiniz. Baş direktor olmaq üçün komanda ilə bir yerdə sizin 5000 balınız olmalıdır. 5000 bal Siz 5000 balı necə toplaya bilərsiz? Siz və sizin komandanızda 19, 12 və ya da 6 9% di məsləhətçilər toplan 5000 bal toplasanız və bu zaman siz star director rütbəsi açmış sayılacaqsınız. Əgər sizin komandanızda bir ədəd direktorumuz varsa, yəni 3000 ballıq qrupunuz varsa, Bu zaman siz şəxsi mütləq 2000 bal toplamalısınız ki, siz baş direktor rütbəsi açmış sayılısınız. Və yaxud da ola bilər ki, sizin komandanızdakı direktor 5000 bal toplayır, 8000 olar, fərqi yoxdur. Və yaxud da 2 e, direktorla gümüş direktor açmış olar. Yəni 7000, 10000 e, fərqi yoxdur. Nə qədər balı varsa sizdən aşağıdakı direktorun mütləq sizin 2000 balınız olmalıdı ki, siz starş direktor, yəni baş direktor sayilasınız. Əgər sizin komandada 2000-dən aşağı bal toplanmış olsa, bu zaman siz baş direktor rütbəyə salmayacaqsınız. Yalnız 2000-dən aşağı, ən aşağısı 100 balınız olmalıdı ki, siz 100 balı 23%li maaşını əldə edə biləsiz. Demə, bizim komandamızda əgər biz bir qol üzrə inkişaf edirsə, bizim komandamızda bir direktor inkişaf edirsə, mütləq biz çalışmalıyıq ki, özümüzə, şəxsi ballığımıza, komanda komandamıza məsələn dəvət edəy və ballar toplayaq ki, biz e, starş direktor rütbəsində olaq. Və yaxud da bizim əgər bir direktorumuz varsa, başqa bir qol da yaradıb biz digər rütbələri aça bilərik. E, starş direktor, baş direktor olmaq üçün bir qolna və e, bizim də şəxsi balımız mütləq 2000 bal olmalıdır. Hər kəsə uğurlar arzu edirəm. Starsha direktor, Amfasica çox gözəl rütbələr gəlir, gümüş, qızıl. Yəni əgər bu rütbəyə qalxmısınızsa, bu rütbədəsinizsə, bundan da inkişaf etməyə çalışın və daha yüksə uğurlar əldə edin.